verib çıx indi be. Verdi, çıx indi be. Qaçdı gizəndəli, özü andır qalmış. An be an. Bütün dünya şurası. O videonu atacağım ki, Samir Məlim bana belə qaçırdı. Görəyim yoxsa, yoxsa. Geçməyin, qardaş, xarş edirəm. Səni başqa, səni yığım. Sənin Allah balana tapsın. Çıx da, çıx, hep bir maşını burada saxlamaqla deyil. Çıx da, çıx. Necə bizə zərər vurdun? İndi çıx, bak, tamaşıya bak. Gözəl mövzu. Gözəl bir dənə ağır şeydən, indi bir dənə sənə qudandı. Gözəl... Yangın davam edir, tam məhdudlaşdırılıbdır. Nə qədər bir qədər bura çəldi onu? Bu danışdırılır. İki maqlarda su çatılardırılardır. Bunun qarşısını almaq üçün biz üç helikopter, bir təyyarə havaya qaldırdıq. Gördük. İndiyə qədər 150 tona yaxın su həmin təyyarə və helikopter vasitəsilə yangın yerinə tökülmüşdür. Yangın yerində 40-dan artıq yangın texnikası 250-dən artıq canlı qüvvə iştirak edir. Yanğının sahəsi mənə verilən məlumata görə 21 min kvadrat metrdir. Yanğının səbəbləri hal-hazırda araşdırılır. Ətraflı məlumat veriləcək. Cənab nazir bura gəlişi görsəndirmi? Cənab nazir bu şəhərdən ötür. Rəhmət edir. Biz görürük. Təşəkkür edirəm. Elə yox, elə yox, elə yox. Bir-birinizi seçmeyin ki, bir yerə. Deməli, maraqlı bir məqam var ki, digər bütün mətbuat nümayəndələri bu hüdud xəttindən kənarda, bu dəmirdən kənarda gözləyir. Bircə içəridə At Abdullayev de, bax görürsünüz, jilet giymiş, başqa heç bir mətbuat nümayəndəsi yoxdur, baxın. Bircə At Abdullayevdir, ona heç kim heç nə demir, əraziyən uzaqlaşdırılır. Bir de hala helikopter. Bütün gözü zaten bayağı olmuş. Bu sürekli bir sürekli.